Kim Muhammedə Rasulullah kəlməsini demirsə, lə illah ona fayda vermir. Hətta Cəkşir İbn-i Hüseyin Rahimullah deyir ki, Muhammedə Rasulullah kəlməsinin içində lə ilə illallah var. Amma lə illahın içində Muhammedə Rasulullah yoxdur. Nəyə görə? Çünki ola bilsin ki, bir yahudidir, bir xristiyandır. Deyir ki, lə ilə illallah, Allahdan başqa ibadətə layiq məbud yoxdur. Yalnız Allah'a ibadət eləməyən. Amma yahudi dinində ibadət eləyir. Xristiyan dinində. Ondan qəbuldur? Yox. Amma bir kəs sizə ki, Muhammedə Rasulullah onun dımnında, mövzusunda tadammun olaraq lə ilə illallah kəlməsi var. Çünki Muhammed sallallahu aleyhi ve sellem daima nəyə dəvət edir? Lə ilə illallah. Bu ən önəmli şeylərdən biridir. Həmişə Peyğəmbər sallallahu aleyhi ve sellem göndərəndə birinci dedik, fəliyakun əvvəl mə təduuhum iləyhi şəhədətullah. Ən birinci dəvət edəcəyin şey Allahın şəhadəti olsun. Və başqa rəvayətdə gəlir ki, fəliyakun əvvəl mə təduuhum iləyhi ilə ən yuvahidullah. Allaha təkləşdirmək. Ona görə sənə tohid kəlməsi, kimsə desə ki, tohid kəlməsi hardan çıxıb? Yəni ki, hədistən çıxıb. Peyğəmbər sallallahu aleyhi ve sellem Buxari Müslimdə olan hədistə və başqalarının rivayət elədiyi hədistə deyir ki, Muaz radiyallahu anhu, deyir ki, ən birinci dəvət edəcəyin şey Allahın tohidi olsun. İlə ən yuvahidullah olsun. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem ən çox düşündüyü şey nə olub? Tohid kəlməsi olub. Lə iləhə illallah. Ona çağırırdı. Bax, Quran-ı Kerimdə rəsulların göndərilmə məqsədi tohid olub. Ona görə kimin tohidi yoxdursa ondan əməl qəbul olunmur. Yəni, kimin tohidi yoxdursa ondan qəbul olunmayacaq. Necə ki, kimin dəstəmazı yoxdur, ondan namaz qəbul olunmur. Tohidi olmayan da ibadəti qəbul deyil. Çünki bax, nəyə görə? Dəlil nədir buna? Sən desən ki, ibadət edən kəs ibadəti ondan qəbul tohid olmasa belə, onda sən sözündən elə çıxır ki, müşriklərin ibadəti qəbul idi onlardan. Çünki müşriklər Allaha ibadət edirdilər, amma onların ibadətində tohid yox idi. İbadət var idi onlarda, həcc var idi, demişdik ki, ümrə var idi, sonra oruzları var idi hətta, təvafları var idi və sonra dəstəmazı, qüsulları var idi. Onların özləri sədəqədir, həcləri yedirtməkdir. Yəni, onlarda ibadətlər olub. Amma onlarla yanaşı onlardan qəbul olunmayıb. Nəyə görə? Çünki onlarda tohid yox idi. Yəni onlar, nə deməkdir bu tohid yox idi? İbadəti yalnız Allaha sərf eləmirdilər. Başqa pirlərə də ibadət edirlər, başqa ağaclara da ibadət edirlər. Aydındır mı? Şərtdir. Tohid yoxdursa, ibadət qəbul deyil. Çünki biz demişdik ki, Allah təala Quran-ı Kərimdə deyəndə ki, insanlar Allaha ibadət edin, mənası nədir? Yalnız Allaha ibadət edin. Əhsən. Çünki ibadət o vaxt müşriklər də eləyirdi. Allah onlara deyəndə ki, ibadət eləyin. Qəsdi yalnız ibadət deyil, yəni tohidsiz ibadət deyil, tohidlə yanaşı olan ibadət. Yəni, ey müşriklər, əgər siz Allahı təkləşdirirsinizsə, Allahı sevirsinizsə, Allaha, yalnız Allaha ibadət edin. Allahla yanaşı başqasına dua etməyin. Allahla yanaşı başqasına çağırmayın. Allahla yanaşı başqasında ibadətdə ortaq, Allaha ortaq neynəməyin? Qoşmayın. Yəni, bu qəsd. Aydındır mı? Yoxsa onlarda da var idi ibadət. Onlar deyirlər ki, biz Allaha ibadət edirik, ey Muhammed. Sən Rəbbin bizə nəyə görə deyir ki, ibadət elə? Biz ibadət edirik axı. Amma demirdilər, çünki onlar özləri də başa düşürdülər ki, onlardan nə qəsd olunur? Tohid, yəni onlardan istənilir. Yəni, ibadətdə Allahı təkləşdirmək. Allah bir daha olsun. Lə ilə Allahın tərcüməsi necədir? Quran-ı Kərimdə iki dənə ayə var. Lə məbuda bi haqq. Belə gəlir. Lə məbuda bi haqq. Yəni, alimlər belə deyir. Və yaxud da deyirsən ki, lə məbuda haqqun illallah. Yəni, haqq orada düşmüş xəbər. Yəni, ərəb dilindən izah eləsək, lə nəfiyə lil cinsdir. Yəni, nə deməkdir? Lə iləhə. Heç bir ilah yoxdur. İlah cinsini inkar edir və sonra illallah deyir. Allaha istisna eləyir. Haqq sözünü haradan çıxarmışıq deyə bilərsiniz. Burada xəbər təqdir etməliyik biz. Və bəziləri mövcudun deyir. Mövcudun desən, olacaqsan vahdatul vücud əqidəsində. Yəni, nə deməkdir? Hər şeyin içində Allah var. Hər şeyin içində Allah var. Əgər kim desə ki, lə iləhə mövcudun illallah, onda o deməkdir ki, hər şeyin içində Allah var. Hər şeyin içində. Nə görsün? Bu, onun mənası odur. Yəni, ibadət olunan hər şey Allahdır. O mənada çıxır, yəni. Yəni, biri gəb ağaca ibadət eləsə, o deməkdir ki, o da Allahdır. Yəni, bu cürə batil məna çıxır ortaya.
Amma necə olmalıdır? Lə məbudə bihaq illallah. Və yaxud da lə məbudə haqqun illallah. Bunun dəlili nədir? Quran-ı Kerimdə olan ayə. Zəlikə bi ənnallaha huvəl haqq. Bu ona görədir ki, Allah haqq və ənnəmə ya'buduna min duni huvəl batil. Allahdan qeyri ibadət etdikləri nədir? Batil ilahlar. Yəni Allah haqqdır, Allahdan qeyriləri batildir. Aydın, ona görə Allahdan başqa haqq ilah yoxdur. Belə deyə bilərsən. Haqqı olan ilah. Çünki bu məsələ bir dəfə başqa bir yerdə söhbət olundu. Qardaş dedi ki, iki cür gəlir. Necə? Bax, belə deməlisən. Yəni, Allaha, yəni, lə məbudə bi haqq illallah odur ki, lə Allah mənası. Allahla yanaşı ibadətə haqqı olan başqa məbud yoxdur. Ha. İstəyirsən haqqı olan deyilən, o birisi necə deyiriz? Haqqı olan illah. İkisi də eyni mənadadır. Eyni mənadadır. Və yaxud da bəzən görsən ikisini bir yerdə deyirlər qarışdır. Allahdan başqa ibadətə layiq olan haqq ilah yoxdur. Bu artıq əlavə etməkdir yəni. Yəni, ya dedin ki, ibadətə layiq olan, bu bəhs eləyir. Və yaxud da dedin haqq. Haqq nə mənadadır? Yəni, ibadətə layiq olan. Amma ikisini də dalbadal desən, sanki bu təfsiri biraz artırmışsan. Yəni, ibadətə layiq olan. Yəni, haqqın mənasını sən açıqlayırsan ki, haqq nə deməkdir? Yəni, ibadətə yalnız onun haqqı var. Ondan başqa heç kimin haqqı yoxdur. Haydi, nə oldu? Barakallah. Sağ ol, sən. Bu qədər ki, buyurun. Hal-hazırda biz qiyamət əlamətlərinin hər hansı bir yerində yaxmıdır, yəni orta ya kiçik. Ha. Belə bir şey var mı? Qiyamətin böyük əlamətləri, yəni gələcək hələ gəlməyib. Və onlar Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni necə ki təsbih qırılar, muncuqlar təsbihdən düşər, dalbadal düşür axı birdən-birə. Yəni o cürə dalbadal gələcək. Böyük əlamətlər. Amma kiçik əlamətlər baş verib. Verib mi? Çoxları baş verib. Yəni bizim üçün insanların hündür binalar tikməkdə yarışması. Hə, yəni artıq baş verib. Və hətta yadısı gəlib ki, ayağı yalan çobanların. Görsən, dünən kasıb bir insan idi. Bugün gəlib görsən, binalar tikir və yarışır. Və orada şərt deyil ki, ən hündür binanı tiksin. Görsən, qonşusunun 5 mərtəbəsi var, bu tükür 7 mərtəbə. O artıq yarışmaqdır. Hə. Və həmçinin Əntəlidəl əmətu Rabbətə. Nə deməkdir Əntəlidəl əmətu Rabbətə? Nə deməkdir? Ha. Entəlidəl əmətu rabbətəhə nə deməkdir? Entəlidəl əmətu rabbətəhə. Ha. Yəni qul qadının ağasını doğması. Qul qadının ağasını doğması. Yəni nə deməkdir bu? Bunu alimlər iki cür izah edirlər. Yəni qul qadın olacaq. Yəni ağası onunla evlənəcək. Amma azad eləməyəcək də. Qul olaraq qalacaq. Onun övladı dünyaya gələcək. Onun övladı onun ağası olacaq. Yəni belə. Bu bir. İkinci təsir odur ki, burada deyir kinayə var. Yəni ana ataya, ana atanın üzünə çox ağ olunacaq. Yəni əvvəllər insanlar ana atasına qarşı çıxmaz idilər. Çox nadir olub. Amma bugünkü hal uca artıq geniş yayılıb. Allah qorusun. Bu böyük fitnədir. Artıq baxır. 20 ildə lap artıq. Ha, yəni axır vaxtlar çox artıb həqiqətən. Ana atanın üzünə ağ olmaq. Yəni əvvəlkilər baxırsan ki, hətta indi ərəblərdə qalıb o, həmin o, yəni ərəblərdə qalıb. Onlar görsən ki, evdə ağsaqqalın, babanın evə girəndə əlindən öpürlər. Əlindən öpürlər, başından öpürlər, çox böyük hörmət edirlər. Həddən artıq. Yəni sanki elə bil hökmdara necə baxırlar. Hökmdara necə, hakimə necə hörmət edirlər. Və evdə böyük babaya, ağsaqqala ərəblər elə hörmət edirlər. Mən gözümlə gördüyümə şahidiyəm. Yəni. Biz oturmuşduq, yəni bir ağsaqqal, salih bir kişi var idi. Elə zənn edirik həqiqətən də. Öləndə də axır kəlməsi lə iləhəllahla öldü yəni kişi. Yəni dili tutulmuşdu. Yəni sonra Allah təala dilini açdı onun. Yəni Allah rəhmət eləsin. Yəni biz o kişi ilə çox gedirdik, çox söhbətlər edirdik orada. Allah təala dilini açdı, lə iləhəllah dedi və axırıncı kəlməsi oldu. Ondan sonra kişi özündən getdi, 2-3 gün sonra dünyasını dəyişdi. Ha. Yəni, həmin kişi evə kim girirdi, gəlir birinci əlindən öpürdü, sonra gedir. Kim gəlirdi, əlindən öpürdü, sonra gedir. Ha, yəni, Allah da Allah istəyirəm, bizi böyüklərə hörmət eləyənlərdən eləsin. Yəni, həqiqətən bunu bərpa eləmək lazım. Bu, müsəlmanların gözəl sünnətidir. Hansı ki, bu sünnət kafirlərdə vah, itib yəni. Yerli dibli yoxdur. Çünki ana ata oldu və yaxud da yoldaş o fərq qoymurlar o qədərdir. Yəni, hətta anası, atası, övladına həmin hörməti qoymur.
Yəni baxırsan ki, kafirlərdə, qeyri-müsəlmanlarda övlad sevgisi də itib. Övladından çox pişiyini itini istəyir o. Yəni gör Allah onları necə zəlil eləyib və bəziləri Avropanı dağın başına qoyurlar. Avropa həmin gündədir qardaşlar. Öz evində olan üzr istəyirəm, pişiyini itini öz övladından çox istəyir. Övladı ölsə yanmaz o qədər. Amma itinə bir şey olan kimi sanki dünya başına uçub bunu. Subhanallah. Gör nə qədər bəla gəlib olara. Sonra da bəzi müsəlmanlar Avropanı dağın başında görürlər. Deyək ki, Avropa belə dağılır. Zəlil vəziyyətdədirlər. Allah qorusun. Bu danışıq var idi. Yəni videosuna baxmışam mən də. Deyir, onların o başda oturan kafirlərin də məqsədi müsəlmanlarda deyir, bu vəziyyəti dağıtmaq idi. Yəni ailə dəyərlərini. Bəli. Əsas deyir, hədəfləri odur. Düz, düz. Allah razı olsun Azər qardaş. Yəni bəli, yəni kafirlərdə məqsəd odur ki, müsəlmanların ailələrini fəsad eləsinlər. Bəli. Ona görə baxın, qadınları əsas istəyirlər ki, yoldan çıxarsınlar. Ona görə yəni tövsiyələrdən biri odur ki, bax bizim dilimizə tərcümə olunan bir kitab var. Dilimiz bizi hara aparır. Yəni ki, o kitabı görmüsünüz. O kitabı qadınlara verin oxusun. Çünki qadın evdə salih yetişəndə övladlar da salih olur. Çünki ata çoxu vaxtı evdə olmur. Qadın salih olmayanda uşaqlar da yəni salih olmur. Çünki uşaqları tərbiyə edən kimdir? Anadır. Ona görə anaları düzgün tərbiyə eləmək lazımdır. Qadınları düzgün tərbiyə eləmək lazımdır ki, uşaqları gözəl böyütsünlər, salih böyütsünlər, sünnəni onlara yaşatsınlar. Əqidəni, etiqadı, əxlaqı, ədəbi öyrətsinlər. Yəni bu mütləqdir. Allah bizi müvəffəq eləsin. Bu qədər kifayətdir inşallah Subhan. Bəli. Bəli. Bəli, yəni qardaş soruşur ki, cəmaatla olmaq rəhmətdir, cəmaatdan ayrılmaq əzabdır. Yaxud da parçalanmaq əzabdır. Kim yəni bunun belə deyək, dabiti nədir? Kim nəyinə məlidir ki, cəmaatla olsun? Yəni gündə heç olmasa azından 2 dəfə cəmaat namazında iştirak eləmək. Və yaxud da heç olmasa 1 dəfə. Yəni sübh namazında, işa namazında və yaxud da onlara çata bilmirsə evin uzaqlığından və s. heç olmasa gündə 1 dəfə cəmaat namazına iştirak eləsin. Elm məclislərində iştirak eləmək. Çünki elm məclisləri rəhmətdir həqiqətən. Və qardaşlarla daima bir yerdə olmaq. Cəmaatla bir yerdə olmaq. Bax, kim ki qardaşlardan ayrılırsa, görsən şeytan rahat onu parçalayır. Amma kim ki qardaşlardan bir yerdə olur, özünün imanı zəifləyəndə, görsən kimsə ona nəsihət edir, imanı qalxır. Və yaxud da kimsə ona nəsihət eləm, ümumi danışır, öz payını götürür. Ya biz bilirik ki, imanımız köhnəlir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, innəl imanə lə yəxləqu fi cəufi əhədikum kəmə yəxləqu səv. Deyir ki, necə ki, paltar köhnəlir, sizin içinizdə olan iman da, qəlbinizdə olan iman da belə köhnəlir, deyir. Allahdan imanınızın təzələnməsini istəyin. Görsən, iman köhnəlir, insanın imanı zəifləyir, düşür aşağı. Necə ki, bir hədisdə gəlir ki, likulli əməlin şirra. Hər bir əməlin imanın aşan-daşan vaxtı var. Yəni, imanlı olan vaxtı var insanın. Və likulli şirratın fətra. Və hər bir o imanın qalxanın, deyir, bir düşən vaxtı var. Kimin o iman düşəndə mənim sünnətimə qayıdarsa, nicat tapar. Fəqat əfləhə. Və kim, deyir, başqa şeyə yönələrsə, fəqat hələkə, həlak olar. Ona görə iman düşəndə gərək qardaşları tapasan. Daima qardaşlarla bir yerdə olasan. Çünki biz zəifik, həqiqətən də. Şeytan bizi ovluyur. Amma qardaşların içində şeytan vəsvəsə verə bilmir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, 2 nəfərin namazı 1 nəfərdən daha xeyirlidir. 3 nəfərin namazı 2 nəfərdən daha xeyirlidir və yuxarı. Nə qədər cəmaat var, o qədər xeyir üzərindədir. Ona görə əhli sünnənin vəsilələrindən biri nədir? Cəmaat olmaqdır. Əhli sünnə vəl cəmaa. Allah bir daha olsun. Subhanakallahumma hamdik, əşhədu an la ilaha illa əntə, əstəğfiruka və ətubu ilayk.